Biz din haqda danışarkən adətən onu aydınlaşdırmağa, şəffaflaşdırmağa çalışırıq. Amma bu barədə az danışırıq ki, bizim dinimizdə müəmmalar var, qaranlıqlar var. Bu müəmmaların səbəbi nədir? Bu qaranlıq nöqtə niyə görə var ki, biz onu açmalıyıq? Biz deməməliyik, dində hər şey aydındır, 2 vur 2, 4, belə deyil din. Qaranlıq nöqtələr ona görədir ki, dindarlar ağıllı olsunlar, kamil ağla sahib olsunlar. Müəmmaların varlığı başqa nəyə görə lazımdır? Kimlərəsə imkan yaransın ki, dindən sui-istifadə edə bilsinlər. Allah dində bəzi müəmmaları qərar verib ki, azmaq istəyənlərə azmaq imkanı da yaransın. Hər şey şəffaf olsa, dəyərdən düşər. Qaranlıq, yozulası yerlər var, düz başa düşülməmə ehtimalları var. Hamısı var dində. Bunlar hamısı imtihan vasitələridir. Din daxil olma qapısı qoyub, çıxmaq qapısı da qoyub. Çıxmaq qapısını bağlasaydı dindən, onda dəyər olmazdı dində qalmağın. Din bəzən məsələni bir tərəfli bir cür göstərir, 50 dənə nəticə çıxartmaq olur. 5-i səhv nəticə çıxardır, 10-u düz nəticə çıxardır. Din məsələyə müəmma qoyur ki, kimlərsə su istifadə eləsin, azğınlığını artırsın. Biz bunu bilməliyik ki, bizim dinimizdə hər şey aydın deyil. Bəli, hər şey aydınlaşır, amma təfəkkürdən sonra zəhmət tələb eləyir ki, müəmmanı açasan. Dindən bu gözləntidə olmayın heç vaxt ki, din hər şey çeynəyib qoymalıdır ortaya. Belə gözləntidə olmayın. Belə gözləntidə olanlar zahirpərəst, cahil bir insanlar olurlar nəticədə. Deyir, or harda yazılıb, ancaq yazının zahirini başa düşmək, ağıl tətil. Bu elə bilir ki, Allah hər şeyi nöqtə vergülünəcən deməlidir, mən də ona əməl eləməliyəm. Belə deyil valla. Din suallar qoyur, özü bir şeyin üstündən sükutla keçir, qaranlıq saxlayır məsələni. Aa, bu niyə belədir? Bu sualları yaradır ki, sən inkişaf eləyəsən. Qəd təbəyyənə rüşdü minəl qəy, Quranda ayə var. Haq yol batil yoldan aydınlaşıb, seçilib. Haq aydındır. Bunun mənası bu deyil ki, ilk məqamdan, birinci addımdan aydındır. Deyir, yəni bir prosesdir ki, gərək düşünəsən, təfəkkür edəsən, aydınlaşa sənin üçün. Peyğəmbər aydınlaşdırır, imam aydınlaşdırır, təfəkkür lazımdır aydınlaşdırmaq üçün. Aydınlaşdırmaq özü bir yoldur. Nəticədə aydınlaşır. Bu din elə bir yoldur ki, iti ağıl tələb eləyir. Gərək düşünüb tapasan. Fürsət verir ki, yıxılasan da bilirsiniz. İnanın ki, çoxu din haqda bu təsəvvürdə deyil. Çoxu, çox adam, çox. Bütün müsəlmanların böyük bir hissəsi. Hər sualın şəffaf cavabını gözləyir dinlə. Ona görə nə ruhani ilə əlaqəsi düz qurulur, nə imamla, nə peyğəmbərlə, nə Quranla. Deyir, bu nədir, burada danışır. Açıq-aşkar deyilən filandır. Biri deyirdi ki, bu qədər Musadan danışmaqdansa yazardın ki, namazı möhürlə qılmaq lazım ya möhürsüz. Nə qədər olar? Musa belə dedi, Firon diri elə dedim. Allaha yol göstərir. Açıq-aşkar deyilən imamların adını çək, bir cəmaat imamın tanısın. Allah yox, müəmma yaradır, əlamətlə danışır, nişanə ilə danışır, deyir, qarşımda yaratdığım insandır, ağıl sahibidir, zəka sahibidir. Geçsin müəmmaları həll eləsin. Bu proses mühümdür. Həyat müəmmalarla doludur, din suallarla doludur. Müəmmalar, belə deyək, beyni işlədən vasitələrdir, insanı inkişaf elətdirən vasitələrdir. Müəmmalar var ki, qaçmaq yolu var. Deyim, məncə belədir, o deyim, məncə elədir. Məncə bir dənə təzə cərəyən yaradır. Biri deyim, mən Quraniyəm, biri deyim, mən əxbariyəm, biri deyim, mən nəmnəyəm. Hamısının da bir istinad nöqtəsi var. Sən deyən, ay Allah, elə bulan hamısını dəqiq nöqtə vergülünəcən yazardın. Onda bəs sən kimsən, sənin ağlın harada qaldı? Bəs sən nəyi tapıb həll eləməlisən? Allah Quranda niyə açıq danışmır, dolaşdırır? Ayə deyir ya, ayə. Ayə sözü nədir? Nişanə. Yəni Allah göstərmir, nişanə ilə danışır, əlamətlə danışır. Şəffaf deyil din qısası. Kim dini şəffaf bir şey kimi sayırsa, o din vasitəsilə azacaq. Necə ki, o xavaric, radikal cərəyanların əsas eybi budur ki, hər şeyin şəffaf cavabını axtarır zahirdən. Deyir, bu belədir, bu belədir, bu belədir. Vəssalam. Ay qardaş, sən deyən kimi deyil məsələ, 50 dənə tərəfi var. Bu, buna görə kafirdir, bunun qətli vacibdir. Allahu Əkbər, başını kəs qoy yerə, vəssalam. Belə deyil valla. İnsandır qarşında deyənən, 100 dənə səbəb var onun hansısa düşüncədə olmasına. Düşüncəyə görə adamın başını kəsib yerə qoymazlar. Peyğəmbər adam təyin elirdi işə, azğın çıxırdı. Peyğəmbər adam təyin elirdi, neçə gün sonra o adam gəlib deyirdi ki, mən bacarmadığım işdi, Peyğəmbər onu çıxardırdı. Peyğəmbər xəbərsiz deyildi ondan. Peyğəmbərin məmuriyyəti, vəzifəsi buydu ki, zahirə əməl eləsin. Adi sən mən necə baxardıq, Peyğəmbər deyilə baxırdı. Deyirdi, yəni adamlarda yanılmaq mümkündür. İmam Musa-i Kazım naib müəyyən eləyir özünə, pul onu alladır, yoldan çıxır. Bu nə üçündür? Ona görədir ki, insandır qarşında deyənən. Ümumiyyətlə, bizim vəhiyə və ağla münasibətimiz dəyişməlidir. Biz elə bilirik ki, Peyğəmbər, imam gəlir, nəuzubillah, robot kimi siqnallar gəlir, onu icra eləyir. Xeyr valla. Bu barədə mən ətraflı dərslərdə danışmışam. Elə deyil, bizim vəhiy haqqında təsəvvürümüz səhvdir. Onlar yetkin şəxsiyyətlərdir.
ağıl və təhlillə hərəkət ediblər. Nadir hallarda görsən Allah hardasa düyün olub onu vəh vasitəsilə açıb. Hələ o barədə də mənim sözüm var ki, onu da danışmaram. Qorxuram ki, sabah şəkilimi yazıb vurarlar ki, bu kafir oldu. Belə şeylər də var, belə mövzular da var. Bəzi adamlar var, tır-tır-tır-tır-tır-tır, hər şey hamıya izah edib, sual yeri qoymur, rahatlanır. Vəssalam, haqqı çatdırdım. Belə deyil. Allah da istəsə, haqqı elə çatdırardı. Allahdan yuxarı atlanmasa. Minbərdən danışanlar da belədir. Elə bilir ki, danışdığı müddətdə 45 dəqiqədə heç bir sual qalmamalıdır. Vəssalam, sonra da deyir, bundan sonra hüccət tamam oldu, gedir. Sən danışırsan, sənin söhbətindən 50 dənə də yeni sual çıxacaq ortaya. Və çalışma ki, sual yeri qoymayasan. Biraz danış, birazını da özlərinə vadar elə düşünsünlər. Əl-Əleyhisselam bu xütbədə danışır, iblis haqqında danışır. Deyir, niyə dedilər ki, səcdə elə və o səcdə eləmədi? Dalıca gözəl bir söz deyir, deyir, Allah istəsəydi, görünən nurdan yaradardı Adəmi. Ona baxanda gözlər qamaşardı, onda deyir, qaçılmaz olardı səcdə. Hamısı yıxılardı səcdəyə ki, da buna səcdə eləyərlər. Ondan sonra peyğəmbərləri misal çəkir ki, peyğəmbərlər də peyğəmbərlik tacı ilə doğulardı Allah istəsəydi. Hamı baxardı, deyərdi, da bu nəsə də xüsusi bir qeyradı, o İmam Rıza filmində olan o üzdən saçan nur kimi. Keçmişdə sizə demişəm, çox səhv işdi o. Üzün göstərmirsən, göstərmə, başqa cür. Üzlərində belə işıq yaradacaqsan, imam zaman gələndə cəmat görəcək ki, üzündən projektor çıxmır. Bu imam deyil. Biz öyrəşmişik imamın üzündən, belə, elə deyil, imamın elə problem bundaydı ki, adi görüntüsü var idi. Birinin əmsi oğlu idi, birinin xalası oğlu idi, birinin dayısı oğlu idi. Otururdu, çörək yiyirdi, danışırdı. Problem bundaydı ki, adi görünürdü, Allah deyirdi, itayət elə, eləyə bilmirdilər. Əl-Əleyhisselam bu barədə danışır. Gəldi görün nədən yaratdı, bu fəziləti gildən, torpaqdan, torpağı qoydu qabağa. Müəmmad da, deyir, mən torpağa necə səcdə eləyim? Ay Allah, məni torpağa səcdə eləməyə var. Torpaq aşağı azğınlıq imkanı yaratdı. Nə ilə? Müəmma ilə. Adəm şəffaf olaraq nurdan yaransaydı, nur satsaydı, şeytanın təkəbbürü üzə çıxmayacaqdı. Müəmma idi ki, təkəbbürü üzə çıxartdı. Musa aleyhisselamdan Xızırın söhbətini danışır. Başdan ayağa müəmmadı. Həzrəti Xızır, Həzrəti Musaya deyir ki, məndən heç nə soruşma. Biraz səbr elə, biləcəksən. Deyir, yaxşı. Gedir, bir dənə qeyri-adi hərəkət eləyir. Musa deyir, bu nə idi? İkincisi, bu nə idi? Üçüncüsü, bu nə idi? Deyir ki, haza firagun beyni və beynək. Sən sağ, mən salamat yəni. Çatdıramadın. Müəmmaya dözəmədin. Səbr lazım idi bir qədər. Hər şey bir günün içində istəmə açılsın. Biraz düşün, təmizlən. İdrak prosesi təkcə təfəkkür prosesi deyil. Həm də təkəbbürü qırır. Müəmmaların bir xüsusiyyəti nədir? Müəmmanın ən böyük xeyri budur ki, təkəbbürü sındırır. Və o təkəbbür qırıldıqca həqiqət başlayır zuhur eləməyə bu prosesdir. Müəmma özü təmizləyir insanı və sonra aydınlaşır. Başa düşürsünüz? Özə siz fikir vermişsiniz, batil cərəyanların sözlərində də məntiq var. Bunu neçə dəfə sizə danışmışam, Molla deyir, danışırdı minbərdən, dedi ki, Allah dedi, Adəmə səcdə eləyin, şeytan da dedi, eləmirəm. Allah dedi ki, niyə eləmirsən? Şeytan dedi ki, mən oddanam, o torpaqdan, mən ondan üstünəm. Bunu deyəndə yerdən bir kişi dedi ki, belə baxanda düz deyib də. Bax, bəli, belədir. Müəyyən qədər həqiqət onda var, müəyyən qədər həqiqət bunda var. Həqiqət tam şəffaf deyil. Gərək zəhmət çəkəsən, tapasan, bu şəffaf olmamasında bir qədər təkəbbürlə mübarizə var, təmizlənmə var. Din soyuducunun kompüterin yanında olan o instruksiya kimi deyil ki, hər şeyi sənə açıq-aşkar izah eləsin. Abdullah ibn Ubey münafiq idi, ixtilaf saldı Peyğəmbərin qoşununda, mühacirləri, ənsarlara qarşı qoydu falan, Peyğəmbər narahat oldu. Dedi ki, siz niyə imkan verirsiniz ki, o bu sözləri danışsın? Peyğəmbər küstü cəmaatdan. Küstü cəmaatdan belə bir imtihan məqamında Peyğəmbərin dəvəsi itdi. Peyğəmbər bütün qoşuna zar çəkdi, dəvəm itib. Düşdü bunların əlinə ikinci fürsət, dedi ki, bu dəvəsini tapa bilmir, dəvəsini itirir, bu bizə cənnət yolu göstərəcək. Sual yaratdı dərhal ki, məntiqi izah tapa bilmədi. Allah gəlir o həssas məqamlarda belə mübhəm, müəmmalı məsələlərlə elə bilərsən ki, çaşdırmaq istəyir. Çaşdırmır, daha da şəffaflaşdırır məsələni. O çaşdırma mərhələsindən keçsən ağılla və mənəvi təmizliklə məsələ daha da şəffaflaşır, daha da aydınlaşır. Həzrət Əl-Əleyhisselama dedilər ki, niyə gəlib haqqı tələb eləmədin? Çıxıb elan eləmədim ki, xilafət mənim haqqımdır. Getdim peyğəmbəri dəfn elədim. Birinə dedi ki, peyğəmbərin hörmətinə görə, ikincisinə dedi, üçüncüsünə dedi,
Birine de deyende başka cevap verdi. Dedi ki, bəs cemaat necə imtihan olunsun? Mən tez özümü atım ortaya. Mən haqqam filan, dəlil filan, qədir xum belə filan elə. Mən fürsət verdim ki, cemaat imtihana çəkilsin. Hər şey ortaya düşüb şəffaflaşdırmaqla deyil. Bu gün də bəzi bizə də deyirlər, ruhanilərə də deyirlər ki, məsələn, çıx aydın aşkar hər şeyi danış, biz qanı olaq filan elə olmur valla. Mən çıxıb danışacağım, səndə yenə də 50 dənə sual, təzə sual yaranacaq. Biz dindən bu gözləntidə olsaq ki, baxca uşağı kimi bizim əlimizdən tutub hər şeyi bizə desin, din bunu bizə eləməyəcək. Biz hərdən keçmişə baxırıq, rahat qəzavət edirik o dövrün adamları haqqında. Deyirik, bu adamlar niyə tab olmadılar peyğəmbərlərə? Elə bilirik ki, o deyirdi ki, peyğəmbər deyir, ay cəmaat əxlaqlı olun, bu deyirdi, yox, mən əxlaqsız olacağım. Elə bilir ki, peyğəmbər deyirdi ki, ay cəmaat ağıllı olun, bu deyirdi, yox, mən ağılsız olacağım. Belə deyil məsələ, bu qədər sadə deyil. Alternativ təqdim edirdilər, necə bugün edirlər. Ağıllarına batmırdı, nəzəriyyə açıb qoyurdular ortaya, söhbət edirdilər, danışırdılar, ictimai rəy yaradırdılar. Hər şeydə açıq şəffaf deyildi, baxan kimi deyəsən bu peyğəmbərdir. Müəmmalı məsələlər, dolaşıq məsələlər çox idi. Batil tutarlı argument qoyur haqqın qarşısında. Bəli, bir yerə çatırsan ki, argumenti gülməli görünür sənin üçün, bəli. Amma elə də ilk addımdan belə deyil ki, haqq bütün parlaqlığı ilə, batil də bütün çirkabı ilə üzə çıxsın. Quranda Allah ona görə danışır. Şeytan demədi ki, yox mən sənə ibadət eləmirəm. Allahın fikrinin qarşısına alternativ fikir qoydu. Bir iki dənə də sözü ağlabatan idi. Hər batilin sözündə qəribə ağlabatan məqamlar var, onu bəziyir. Bugün ziyalı ayaqlı adamlar bunu görür. Bəziyir, görürsən ki, elə təqdim edir ki, cəmaat deyir, düzdür də. Birisi o düzdür də, hansısa bir isti olan istəyə istinaddır. Onu meyillənir, onu qəbul eləməyə düz axtarır batil bir fikirdə. Tarixdə ibhamlar var, qaranlıq məqamlar var. Biz deyirik, xanım Zəhranı niyə tək qoydular? Elə bilməyin ki, biz orada olsaydıq, indi Həzrəti Zəhra haqqında cilt-cilt kitab yazılıb, biz bilirik, o məsumdur. Amma o dövrdə olsaydıq, and olsun Allah özüm üçün deyirəm ki, heç bir əminliyim yoxdur, mən harada olardım. Keçmişdən qəzavət eləmək asandır. Xanım Zəhranın fəryadına deyir, necə cavab vermədilər? Xanım Zəhraya kasıb bir camiyədə Peyğəmbər birdən-birə Allahın əmri ilə bir bağ bağışladı. Həzrət Zəhra oldu zəngin bir adam. Fəqir cəmiyyətdə Peyğəmbər qızı olsun zəngin adam, təsəvvür eləyin. Bu da gəlsin desin ki, peyğəmbərlər miras bıraxmır. Həzrət Zəhrada dəlilindən, sübutla desin ki, yox, miras bıraxır. Mən daha uzun danışmıram. Ondan sonra desin, hə, düzdür amma Beytulmalın ehtiyacı var, bu qədər fəqir var. Mən onu Beytulmala qatıram, özümə götürmürəm ki, sənin imtiyazın deyil də bu, sən ver bunu mən batım, öz bağlarımdan bir dənəsini verim sənə. Cəmaat da deyir, bəh, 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 bu nə qədər xalqa ürəyi yanır bunun. Düz deyir də, məntiqli deyir, indi sən o bağı neynirsən ki, o boyda bağı, cəmaat kasıb vəziyyətdədir, gətirib. Sonra dedim, mən bir söz demirəm, cəmaat qəzavət eləsin. Cəmaat da fikirləşdi, dedi, hə, bu adam düz eləyir. Vəziyyət o qədər çətindir ki, mən hədisdə görmüşəm, deyir, irtəddən nas illa səlasə, üç nəfərdən başqa hamı mürtəd oldu. Hər cür görsən Allah imtihan edir, müəmmalarla. Həzrət Əlinin Həsən adlı bir nəvəsi vardı, gəzirdi, deyirdi, hələ mən başa düşmədim, haqq əlidir yoxsa Muaviyyə. Cəmaat da deyirdi, baxdı, öz nəvəsidir, öz evində böyüb, hələ bilmir. Muaviyyənin məktublarına baxın, Həzrət Əlini bir sözünə moizə eləyir, bir sözünə moizə eləyir. Biz elə bilir ki, Muaviyyə buynuzlu idi, Həzrət Əlinin də özündən nur çıxırdı belə o filmlərdə göstərilən. Elə olsaydı nə vardı ki? Biz elə bilirik ki, məsələn, Həzrət Əli gedəndə hər tərəfdən nur saçırdı, Muaviyyənin də buynuzları var. Deyir, cəmaatın azğınlığına bax, bu buynuzlunun dalıca niyə getdi? Elə deyil. Məsələ həmişə o qədər də şəffaf olmur. Elə qəşəng danışırdılar, məktub yazır ki, sənin ya Əli böyük xidmətlərin olub İslam'a, böyük parlaq keçmişin olub, sən Peyğəmbərə iman tərifləyir, sonra deyir, batıl eləm əməllər bu. Əgər sözü mənasız olsaydı, Həzrət Əli ona cavab verməzdi. Deyim, mən gör nə günə qaldım əleyhissalam, deyir ki, sənə cavab verməliyəm, amma zəmanə məni buna məcbur edir. Çünki ictimai rəyi çaşdırırsan sən. Təsir göstərə bilirdi ki, Həzrət Əli məcbur olurdu ki, ona oturub vaxt ayırıb cavab verirdi ona. Bugün də belədir. Bəzən mənim özümə deyirlər ki, mövqeyi açıq-çıq dəlillə, sübutla əsaslandır, filan cəmaat qanı olsun. Deyirəm, valla elə deyil. Sən elə danışırsan ki, sənin çıxışından kəsib doğrayıb sui-istifadə eləyə bilirlər. Sən elə danış ki, heç bir
imkan olmasın. Deyirəm, mən Allahdan da güclü olma məsələdə. Bir adam Qurandan su istifadə edir, hədisdən su istifadə edir. Mən danışım, bir dənə də qaçış yeri qoymayayım. Birinci o mümkünsüz bir şeydir. İkincisi də ki, o düz də deyil heç. Həzrət Əlidən demişəm ki, doğulan kimi Muminun surəsini oxudu. Dərhal da bilmirəm də işlərini atıb bizi izləyirlər. Yəni ki, bəs bu necə olur ki, bu Quran hələ nazil olmamış Həzrət Əli Quran ayəsi oxuyur. Niyə şəkkə düşürsən? Get biraz aç vərəqlə. Quranda Allah Məryəm surəsində Həzrət İsa deyir ki, beşikdə danışır. Deyir, mən Allahın quluyam, mənə kitab nazil olub. Beşikdə deyə hələ. Beşikdə haçan kitab nazil olub peyğəmbərliyə çatmayıb hələ. İncildən xəbər yoxdur. Məsumlar nur aləmində kitabın həqiqətini əxs eləyiblər. Onlar dünyaya gələndən sonra kitab onlara bu dünyanın qaydasına uyğun tərif cümlə şəklində nazil olur. Amma o həqiqət onların qəlblərinə nur aləmində nazil olub. Sənin etiqadın budur, bunu mən özümdən çıxartmamışam. Misal üçün deyirəm. Qəd təbəyyənə rüşdü minəl qəy. Quran deyir, haqqla haqqdan ayrılıb, amma elə yox ki, girən kimi görəsən. Prosesdir bu. Gərək bir yerə gəlib çatasan ki, sənin üçün ayrılsın. Buyurur ki, təqvalı olun ki, sizin üçün furqan verin. Furqan nədir? Haqqla haqqdan seçən bir nur. Əgər elə asan idisə, niyə təqvadan sonra deyir? Deməli, sən özün üzərində çalışmalısan ki, haqqla haqqdan seçilsin sənin üçün. İncə yoldur din yolu. Gərək zəhmət çəkəsən. Təvazökarlıq xüsusiyyəti səndə olmalıdır. Bilmədiyin şeyi inkar etməməlisən. Biraz səbirlə yanaşmalısan. Yavaş-yavaş görəcəksən ki, bu prosesdə yəqinə çatacaqsan. Çünki bu iş elə müəmmadan başlayır. Əlləzinə yuminunə bil qeyb. Bəqərə surəsində. O kəslər ki, qeybə iman gətiriblər. Adı üstündə də qeybdir, müəmmadır. Qeyb olmasaydı, əyan olsaydı, nə problem vardı ki. Bəs imtihan necə olsun? Bir şey ki, qeybə inanmalısan nişanələrlə, deməli elə müəmmadan başlanır hər şey. Elə məsələn, həmin Qədurxum hadisəsində düzdür, ağıllı insan üçün deyir, mən kuntu mövla, fəhaz aliyyum mövla, sonuncu xütbədir, cəmatı günün altında saxlayıb, bunu deyir. Amma mövla sözünə də neçə dənə məna var ki, buyur, kim istəmirsə bəhanəsi var, hazır. Deyə bilərdi ki, bax, bu xəlifədir, rəhbərdir, bu məndən sonra. Mövla sözü ilə hamısını ümumiləşdirir. Kifayətdir, amma mövlanın lüğəti açır. Deyir, bax, bu mənası da var, bu mənası da var, bu mənası. Allah özü deyir ki, yaxşı, kim istəyir lüğəti açsın, tapsın, getsin cəhənnəmə. Cəhənnəmə də gərək kimsə getsin, de, olmaz axı belə. Allah özü şərait yaradır ki, kim düz nəticə çıxarda bilir, çıxartsın, kim də səhv nəticə çıxarda bilir, ona da şərait yaradır. Ki, dəyəri olsun da düz nəticə çıxarmağa. Hidayətə şərait yaratmaqla azğınlığa da şərait yaradır ki, hidayətin dəyəri bilinsin. Azğınlıq yolunu bloklasa hər tərəfdən hidayətin qiyməti nədir? Quranın metodologiyası budur, İslamın üslubu budur, yanaşması budur. İmtihanda cavab şəffaf olsa imtihan anlamını itirər. İmtihan nədən ibarətdir? Müəmma həll eləməkdən. Niyə görə 3 dənə cavab verir? Düzün yanında səhvləri də verir ki, səhv eləmə ehtimal olsun. Test belə olsun ki, bir sual və doğru cavab. Nə oldu? İmtihan oldu. İmtihan ondadır ki, düzün yanında 3 dənə də səhv verir ki, çaşmaq imkanını yaratsın. Din də belədir. Kim Qurana, dinə belə yanaşmırsa, konkret cavab gözləyirsə, onda azır yolundan çıxır. Niyə görə görəsən biz deyirik, ihtina sıratəl müstəqim, hər gün təkrar. Çünki biz hər gün qərarlar verməli oluruq. Allah məndən indi nə istəyir? Elə bir asandı bunu tapmaq. Allah deyərdi, mən səndən bunu istəyirəm, bunu elə. Çox asan olardı bizim işimiz. Allah deyir, özün ağlı işdə tutab görür ki, mən səndən nə istəyirəm. Düz qərar verən adamlar çox böyük adamlardır. Biz bizim qərarlarımıza nə qədər şeylər təsir eləyir. Qərarlarımız bizim xasiyyətimizin güzgüsüdür. Rahat tələb insanlar bir şəkildə qərar verir. Məsələn, şücaətlər başqa şəkildə. Qorxaqlar bir başqa şəkildə. Ona görə deyir ki, gərək çox üzərində çalışasan ki, düzü tapa biləsən, obyektiv təhlil eləyəsən. Çünki qərar vermək istəyəndə içində meyllər başlayır işə düşməyə. Özünə uyğunlaşdırmaq istəyir sənin qərarı. Qərara meyllərimiz, xasiyyətlərimiz təsir göstərir. Ona görə əməlli bir işdir, deyir, özü təmizdəki vəzifəvi biləsən, bilirsiniz niyə? Çünki o xislətləri yerində otuzdurasan ki, ağılın əl-ayağına dolaşmasınlar, ağıl sərbəst qərar verə bilsin. Yoxsa ağıl bir qərar vermək istəyəndə qorxaq adamın qorxaqlıq xisləti gəlir ağıla, dəlil gətirir öz də. Demir, mən qorxağam. Qorxaqlıq da amma dəlil gətirir ki, filan məsləhətlər belədir. Rahat tələb adamdır, düzgünü yox, öz rahatlığına uyğun qərarları verir. Bunlar hamısı müəmmalardır. Bəzi hökmlər var ki, qaranlıqdır. Dinin məsələn 100 hökmünün məsələn deyək 50-si, 60-ı, 70-i dəlil sübutlandır. 30-un da hikmətini başa düşmür, başlayır orada. Hikməti sorur, öyrən, araşdır, bu başqa mövzudur. Amma bəzən müqavimət göstəririk və özümüzü səviyyəli, ziyalı göstərmək istəyirik.
Bəzi hökmlər var ki, bəyan olunmur. Deyir, qaranlıqda əməl elə. Və'bud rəbbəkə hətta yətiyəkəl yəqin. Deyir, o qədər ibadət elə, bəndəli elə ki, ta yəqinə çatasan. Biz yola nədən başlayırıq müəmmadan? Qeyb var. Qeyb 100% var, nə bilək. Əvvəldən bilmək olur, dəlillə. Ağılla, bəli, biz ağılla gəlmişik, qeybə iman gətirmişik. Amma bütün keyfiyyətlərini bilmirik, cənnət neçə təbəqədir. Qəbul eləyirik, ağılla qəbul eləyirik, amma yəqin halına çatmamışıq. Deyir, davamlı ibadət elə, sonra pərdələri çəkim, ondan sonra göstərim sənə. Hər şeyin hikmətini biləcəksən. Amma ayağı diriyəsən ki, yox, mən bunun hikmətini bilmirəm, səməl eləmirəm, bu səhv yoldur. Dində də bəzi məqamlar var ki, məsumun bəzi addımları var ki, hər kəsə izah eləyə bilmir. İmam Hüseyin ən gözəl nümunə idi. Elə qəşəng təhlillər eləyirdilər ki, sən uduzacaqsan, sən məhvə məhkumsan, sən filan filan filan. İmam Hüseyin açsa bilmir. Deyir ki, ona başa sal ki, nə edirəm mən? İndi hələ insanlıq başa düşür. Ona görə sadə dəlillərlə deyirdi. Sadə dəlillərlə deyirdi ki, onlara da hüccəti tamam eləsin. Qiyamətdə deməsinlər ki, biz bu dərinlikləri başa düşmürdük. Deyir, dərinlik zat yoxdur. Mənim üçün deyib cənnət cavanlarının ağasıdır. Mənim üçün filan şey deyib, mən bu qərarı verirəm. Allah məni şəhid görmək istəyir. Təhlil eləyə bilmirdi, bütün o gizliləri aça bilmirdi ki, mən nə bəşəriyyətin yolunu dəyişəcək bir addım atıram. İnsanlığın gələcəkdə mənim bu Kərbəlan vasitəsilə insanlıq haqq yolunu tapacaq, bəşəriyyət tapacaq. Dindarlar içində, möminlər içində düşüncəni inkişaf etdirmək lazımdır, mütaliyyəni artırmaq lazımdır. Təfəkkür olmasa möizənin heç bir xeyri yoxdur ki, ziyanı var. Danışanlar da bunu nəzərə almalıdırlar. Mən bunu çox demişəm. Hər şeyi bir yarım saat ərzində həll eləyib cəmaata deyir, sual yeri qoyma, bununla məsələli olmur. Məhəllə gəlir ki, vaiz elə danışmalıdır ki, kim ki istəyir su istifadə eləsin desin, buyur, səni iş yüksətinə salmıram. Demirəm, cəmaatı çaşdırasan, dolaşdırasan, yox. Məntiqlə danışasan, amma bütün sualların cavabını verməyəsən gərək. Çünki Allah özü bu üsluba müraciət eləmir. Yenə deyirəm, onda cəhənnəm boş qalar axı bəs. Cəhənnəm boş qalar, onu Allah özü də ona şərait yaradır. Biz də nə qədər də insanları qan eləməyə çalışsaq mümkün deyil. Allah bizi həqiqi mənada dinini tanıyıb ona əməl eləyənlərdən qərar versin.